Əziz söhbət varı sevənlər, bizim sözümüz sözdür, söhbətimiz söhbətdir. Əgər bizə baxırsınızsa, demək ki, əhvalınız müsbətdir. Əsl bahar havasıdır, martın ilk şənbəsidir. Belə bizə baxıb dincəlmək üçün əsl fürsətdir. Həm gözəl musiqi var, həm gözəl qonaqlar var. İncə yumurun altında sözün məntiqi var. Birazdan buradakı çal çağıra bax, hər üç qonağın min fanatı aşiqi var. Beləliklə, indi bura gələn ilk qonağımızın neçə-neçə gözəl mahnısı var. Məlahətli səsi var, gözəl ürəyi var, neçə-neçə duet ortağı, qonum qonşusu var, əyağı yüngüldür, əlində ruzisi var, bir çoxlarında ürəyində arzusu var ki, gün o gün olsun, balamın toyu olsun, könül kərbaba gəlsin oxsun. Deyirəm elə indi də, könül kərbaba gəlsin oxsun. Bəh, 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 xoş gəldin. Bu nə məlahət, bu nə zərafət. Təşəkkür edirəm, çox gözəl. Belə həzin, belə bulaq kimi bir səsinlə, nəğmənlə. Çox sağ ol, Zəhra, xoş gəldin. Çox gözəl bir gün keçirəcəyik bu bir yerdə. Təşəkkür edirəm dəvətiniz üçün. Elə bu arada xanımlarımızı, gözəllərimizi, gözəl ana-bacılarımızı ürəkdən təbrik eləyək. Bəli. Bayram münasibətilə, 8 mart Qadınlar Günü münasibətilə. Bəli, bəli. Həmişə üzünüz gülsün. Amin. Belə çöhrənizdən heç zaman o təbəssüm əskil olmasın. Amin, amin, amin. Çox sağ ol, təşəkkür edirəm, xoş gəldin. Buyur, gəl, keç, əyləş. Növbəti qonağımı heç bilmirəm necə edim təqdim. Səsində bir icaz var, nəfəsində sehir tilsim. Dərs alıb ustadlardan, indi özü bir alim. Sadə insandır, gözəl dostdur deyir hər kim. Söhbət vara qonaq gəlib, Abdullayev Cabir müəllim. Gəldiniz, ay Cabir müəllim. Sağ olun, çox sağ olun. Axır ki, sizlə görüşmək şərəfinə nail olduq. Çoxdan da görüşmək istəyirdik. Çox sağ olun. Mən də həqiqətən həmişə verişinizə oturub baxıram. Həqiqətən böyük zövq alıram. Təbii ki, bu da illərin zəhmətinin nəticəsidir. Həqiqətən. Təşəkkür edirəm. Ümumiyyətlə, sizin ailənizə böyük hörmətim var. Çox sağ olun, qarşılıqlı. Bu verilişiniz də həqiqətən baxımlı verilişdir. Çox sağ olun, Cabir müəllim. Bugün də həqiqətən çox ürəyimcə bir verilişdir. Ona görə ki, mənim həm sənətlərinə, həm insanlıqlarına, xanımlıqlarına, hər tərəfli, yəni çoxdan illər öncə tanıdığım bir yaxın dostlarımla bir verilişdə olmağıma həqiqətən çox şadam. Çox sağ olun, xoş gəldiniz. Bax, siz bura gəldiniz. Bilirsiniz də, son zamanlar pandemiyadır, tamaşaçılar yoxdur. Amma tamaşaçılarsız sanki heç nə yoxdur, bir boşluq var. Mən tamaşaçıları sizə bu şəkildə gətirdim. Anırsan, mən oradan keçəndə salamlaşdım onların. O qədər belə canlı görsənim. Yəni, baxıram ki, qəribədir. İndi sanki mənə bura baxırlar. Valla, çox əhsən bunları kim hazırlayıb. Özə hər zaman gördüyünüz tamaşaçılardır. Əminəm ki, özləri gələnməsə, ürəkləri buradadır. Ona görə də mən ürəklərini deyil də şəkillərini gətirdim ki, heç olmasa yenə göz-gözə baxaq, gün gələr, özləri gələr. Cabir müəllim, xoş gəldiniz. Sizlə söhbətimiz də bu oldu. Canlı-canlı musiqilər olacaq, ay cəmaat burada, birazdan burada, bir burç atlasın, çal oynasın olacaq, gəl görəsən. Xoş gəldiniz, birazdan sizi işləyəcəyik, buyurun əyləşim. İndi gələn qonağımız
hara gedir, meydan edir. Neçə illərdir oxuyur, devran edir. Səsi tək sərdar ortacı deyil, hamımızı heyran edir. Gəlsin də Elnara Abdullayeva, görək burada nə qan edir. Nə gözəl gəldin, çox gözəl əhval-ruhiyyə ilə gəldin. Onsuz da gözəl əhval-ruhiyyəmiz lap gözəl oldu sizin kimi qonaqlarla bir yerdə. Çox sağ olun, sağ olun. Xoş gəldin, buyur əyləş.
buyur, buyur, buyur. Annem. Mən bir söz deyim, dəvət eləyəndə dedim ki, hər üç qonağın 1000 fanatı aşığı var. Həqiqətən tamaşaçılarımız sizi sevirlər. Nəinki tamaşaçılarımız sizi sevirlər. Eləcə də ölkəmizin hüdudlarında sevənləriniz çox-çoxdur. İndi əlimizə keçən bir Sərdar Ortacıydı. O, nə tər deyilər, subutalli, dokumentalli idi. Mən gördüm ki, o necə qulaq asır. Dedim, həqiqətən, əsl musiqi, əsl sənət, əsl səs kim olursan olsun insanı muma döndərir. O səsə qulaq asanda baxdım ki, Sərdar yoxdur həyatda. Adam belə... Harasa gedib. Hə, muma döndüm. İndi o yalancının şahidi yalında olar. Mən danışıram, faktı göstərim. Bir ona baxaq, sonra yenə bura dönək. Bir baxaq Sərdar Ortac nə günlərə qaldı o səsin qarşısında. Ah, Allah bana belə səs verdi. Həqiqətən o qədər yanıb töküldü ki, səs tapmadı. Daha doğrusu yandırıb döydü ki, axırda qayıtı belədir. Niyə mənim belə səsim yoxdur? İlk dəfə mən onu görəndə, o da mənə xoş təsir elədi ki, əvvəla mən onlarda nə hiss eləmişəm, ümumi belə deyəcəm. O qədər safdılar ki, onlar hər hansı bir səsi olan, ürəyi olan, bax belə dilə gətirirlər. Tək Sərdar Ortac deyil, onlarda çox belə şeylər var. Yəni, onu açıq-aşkar bildirirlər ki, bu dəhşətdir. Bizdə belə döyün, əməlli başlı. Adətən qısqancılıq. Hə, bizdə dəhşət aşırı dərəcədə, özü biyabırçı dərəcədə. Və ikinci nə xoşuma gəldi mənim? Elə öz-özümə dedim ki, Allaha şükür ki, bir səsi olanımızı gördülər nəhayət ki. Fəxr eləyirik bir azərbaycanlı olaraq, gözəl səs sahiblərimizlə ki, onların da sənətkarları bizlə fəxr eləyirlər. Elnarə bu yerdə nə danışsın, nə lazımdır biz deyirik də. Məsələn, dursun, nə desin? Desin ki, hə, beləyəm, yaxşı çıxın. Yox, əsafırlar. Yox, belədir ki, imkan verməzcək bir salamlaşaq. Əgər icazə versəz, bir salamlaşaq xalqımızla, cəmatımızla. Xoş gördüyü hər vaxtınız xeyr olsun. Qonaqlarımız da xoş gəliblər və bir də musiqçilərimiz var, xoş gördük. Bilirsiniz, bu Azərbaycan musiqisinə təkcə Elnarə yox, Azərbaycan musiqisinə verilən bir qiymətdir. Sözsüz ki, biz musiqini, mədəniyyəti göstərməliyik. Yəni, amma biri var ki, indi təsadüfdən YouTube-dan görməliydilər, amma yəni nə yazıq ki, nə yazıq ki, adətən bütün dünyaya tarkamançı ilə olanda dəfi ifa eləyə bilməyənlər xaricə gedirdi. Azərbaycanı təmsil eləməyə tarkamançı ilə çox-çox maraqlı şeylər var. Dəfi çala bilmir, ifa eləyə bilmir və bunlar xaricə gedib Azərbaycanı təmsil eləyirlər. Başa düşə bilmirəm, sən necə gedə bilərsən ki, tarkamança bir sən, bir də dəf gedirsən, burada ritim də yoxdur. Sən bunu necə özvə sıxışdırıb gedirsən xaricə? Başa düşürsünüz. Biz qalırdıq qıraqda, bu özü ilə bacara bilməyə gedirdi. Məsələn, çox qəribədir ki, məsələn, müəyyən vaxtı oradan da bir xəbər, rəsədalar gəlirdi ki, sizdə bir dəfi ifa eləyə, oxuya bilən yox idi ki, bunu göndərmişsiniz. Yəni ki, çox qəribə-qəribə şeylərlə rastlaşırdıq, amma yəni, bilirsiniz, bir haq var, haq nazilər üzülməz. Bu bizim bədbaxtçılığımızdır. İdmançılarımızda da olsun, sənətkarlarımızda da olsun. Nə təəssüf ki, nə yazıq ki, biz layiq olmayanları əksərən, təsadüfən içindən layiqlisi çıxır, yəni Allah rızasını danışmaq lazımdır, amma nə yazıq ki, layiq olmayanlar daha çox gəzir evladım. Nəvə xanım, həm də bilsə əsas o adama necə nə pis gəlir, həmişə eyni adamlar gedir. Yəni Azərbaycan musiqisinin muğamını, o səsi, görün bizim nə gözəl oxuyanlarımız. Elnarə xanım, yəni görsünüz, o ürəyimiz açılır. Bəli, bəli. Yəni həqiqətən. Yəni sənəti olan insanlar, səsi gözəl olan insanlar təbii ki, paxıl olmurlar. Necə sənətkar sənətkarı necə görməyə bilər, necə eşitməyə bilər, necə dana bilər? Bu dəhşətdir. Bizdə də belə, necə demək, üzr istəyirəm, necə deyim ki, ürəyim soğusun, belə utanmadan, belə elib ki, hə, belə olmadı. Soruşsan ki, Elnarə xanım nətər oxuyur, fikirəşəcək, yaxşı deyil, belə filan, amma
Böyle dəhşət deyil. Tabii, əmması var orada. Ben de axtarır ki, görmüyor. Bu yaxında benim hakkımda bir veriliş getdi. Ben dostlarımla bize gelmişler, oturmuşduk. Yani musiqiçi de dostum, Vahid, yəqin ki eşidər, salamlayıram, çox anda tanıyır. Veriliş qutarandan sonra en azından ben elə bildim ki, indi sənət dostlarımdan kimsə mənim yığıb deyəcək ki, bəs təbrik edirəm səni, gözəl bir veriliş getdi. İnanın ki, Lara xanım, heç kim zəng eləmədi. Bu dostum birdən dilləndi, mənə dedi ki, Zabir, görən biz niyə beləyik? Sənətkarlarımıza o Habil Əliyev o vaxtı demişdi, deyir, ölənlərə o qədər diqqət göstərirlər ki, adam ölmək istəyir. Deyirikən bir-birimizə həqiqətən qiymət. Bu günlərim həqiqətən o tanınmış bir müğənnidir də, yəni Türkiyədə. Əgər Elnara xanıma o qiyməti verirsə, bu qiyməti mənə verir. Könül xanıma verir və bizim səsimizə verir. Azərbaycanımızın səsinə verir. Bu bizi sevindirməlidir. Valla insan, bilirsiniz, bu dünyadan heç nə aparan deyil. Allah Teala hər yə bir cür verir. Amma bəzi səslər var ki, onlar adamı düşündürür. Yəni, musiqiçilər də onu hiss eləyirlər. İfaçı oxuyanda o səsdəki o dəyər olmadısa, düzdür, Allah hamıya verib deyə, Allah hamının səsini onun üçün ucu eləsin, həmiş daim eləsin. Asıb, o bəzi vaxtlarda qeyri-adi səslər var. Bəli, incəsənət insanları da o boşuna deyilməyib, incə ruhlu olurlar. Hər kəs nə oxuduğun, ortaya hansı materialı qoyduğunun fərqindədir. Ki, mən hansı işi, yəni yaxşı sənətkardan söhbət gedir. Və təbii ki, onun qarşılığını da ona demək və bu haqda fikrini söyləmək lazımdır. Yəni, qısqancılıqla hara qədər getmək olar. Bunu bütün nəinki incəsənət sahəsində, bu həm həkimlərə aiddir, vəkillərə aiddir. Bütün sənət sahələrində qısqancılıqlar hər zaman olub. Kim qabağa gedibsə, mütləq ona bir maniyələr çıxıb qarşısına. Mən keçən dəfə birdən-birə qəflətən belə bir şey düşündüm ki, adətən insanlar bir-birlərinə sual verirlər ki, əgər sən həyatını, yaşadığın həyatı bir sözlə ifadə eləmiş olsaydın, ona hansı adı verərdin? Mən öz-özümdə niyəsə mübarizə adı gəldi ağlıma ki, doğulandan insan yaşam uğrunda, amalları uğrunda, əqidəsi uğrunda, belə deyək, əzizləri uğrunda hər zaman bütün maniyələri aşağı-aşağı müəyyən bir məqama gedib varmaq istəyirsən və bunun da hamısının alt yapısında, fabulasında mübarizə dayanır. Yəni ki, sənətinizlə mübarizə aparırsınız. Kim demir deməsin, qısqancılıq eləyir eləsin, amma olanı demək lazımdır, həqiqətən. Yəni, Allah razı olsun. Bəli. Allah razı olsun, dönə-dönə. Bundan yaxşı söz yoxdur. Bizə də nə lazımdır? Azərbaycan musiqisini sevsinlər. Bəli. Biz də imanla, vicdanla Azərbaycan musiqisinə xidmət eləyək. Çox sağ olun göstərdiyiniz xidmətlərə görə. Mən bir illərin aparıcısı olaraq sizin hər birinizə təşəkkürümü bildirirəm. Bugün xüsusi bir gündür. Qadınlar üçün əslində hər gün xüsusi gün olmalıdır. Amma niyəsə bir gün ayırıblar, bu günə də şükür. Onu da eləməyə bilərdilər. Bir gün sonra 8 mart olacaq və biz bugün xüsusilə qadınlara, incə ruhlu qadınlara, qadınların ruhuna, qadınlar nə istəyir? Bu barədə danışmaq istəyirik. Dear Freud deyir ki, 30 il qadınların həyatını, psixologiyasını araşdırdım. Elə də başa düşənmədim ki, bu qadınlar nə istəyir? Bir Hind filosofu da... Məntiq olmayanları araşdırıb da, gəlib bizə deyirdi, biz də başa salıdıq bir dəfəlik ki, nə istəyir? O bizi görməyib, ona görə deyilə, ağlayışın bilməyənləri görüb, o deyilədisi nə deyir də, biz elə deyilmə yaxı. Bizim xanımlar nə istəyir o bilir. Bu en narəvari cavab oldu. Hind filosofu da deyib ki, Afrin, qadınlar anlamaq üçün deyir ki, qadınlar sevilmək üçündür. Gözəl o deyib. İndidən anons eləyim. Qızınız necədir, o balaca qızınız? Yaxşıdır? Yaxşıdır. Sizi bilmirəm. Mən bugün özümdə cəsarət tapdım. Fikirləşdim ki, bunu haçansa eləyəcəklər, məndən istəyəcəklər. Qoy bunu mən ilk dəfə söhbət var da, elə sizin iştirakınızı eləyim.
Mən verişin sonuna qədər izləyin. İlk dəfə söhbət var da nəvəmin şəklini sizə göstərəcəm. Ona görə verişin axıra qədər izləyin. Könül, özündə cəsarət tapsa, haçansa bunu eləsən, gəl bunu söhbət var da elə. Allah hər iki yüzün nəvəsində, Allah onun nəvəsində qismət eləsin. Gözü dolusu görəsiz. Amin, amin, amin. Deyir ki, bax qadınlar haqqında gözəl fikirlər var. Bu fikirlər söyləyək, sonra Cabir müəllimin canlı ifası gəlir. Biraz səbr eləyim. Deyir ki, bax belə bir söz var. Siz söhbətə baxın. Deyir ki, hıçqıraraq ağlayan bir qadının göz yaşları ağladan adamın başına gələcəklərinin altına atılacaq imzadır. Yəni ki, biraz dərin götdür. Yəni ki, o deməkdir ki... Yəni, o kişinin qoludur da. Sən ki, məni indi ağladırsan, ha. Gör, az sonra görərsən. Yəni ki, bu deməkdir. Bir dənə də fikir oxudum, çox xoşuma gəldi. Viktor Hugo'nun fikri deyir ki, qadına hərdən itaət eləmək lazımdır ki, onun üzərində hökmranlıq eləyəsəm. Cabir mənim, sizcə bunu Viktor Hugo nə qədər düzgün deyib? Sizcə belədir? Siz danışın ya qadınlarda. Səhətin sualıdır. Deyir ki, qadına gərək o qədər itaət eləyəsən. Yox, yaxşı deyib o. Yaxşı deyib? O, hə, o yaxşısın deyib. Aha, bilirsiniz. Aha. Bir insanı belə çıxmasın. Gərək o əziziyəsən, nəsə bir söz deyəsən, yəni bu hiss eləməlidir ki, bu qarşındakı. Sən bunun üçün maraqlısan. Başa düşürsünüz. Nəsə bir ötkəmli söz deyəndə, nəsə deyəndə də o hiss eləməlidir ki, bu mənə görə deyir. Qadına hörmətlə yanaşasan və qadın da o hörmətdən istifadə eləməməlidir. Qadın da onun cavabını öz sevgisi ilə, məhəbbəti ilə, imanı ilə, vicdanı ilə, təqvası ilə qaytarmalıdır. Bəli, bəli. Yəni o kişi düz deyir. Düz deyir. Eşidə, səsinizi eşidə, sonra... Qəşək-qəşək sizə aid suallarım var. Nə suallar? Heç bir verilişdə nə Könül xanıma, nə Elnarə xanım, nə Cabir müəllimə belə sual verməyiblər. Yalnız söhbət var da.
Sevgilim, bizim yerden bu adettir
Senin kimi, senin kimi güzel. Kaşlar kara, gözler kara, gözler karam sevgilim. Ben doymadan senin kimi, senin kimi güzel. Kaşlar kara, gözler kara, gözler karam sevgilim. Kulaç kulaç perükleri yandı. Ben kulaç kulaç çörüklere inandım. İnci veren sal boynuma dolandım. Biz giderim koca dünya, koca dünya kalandım. Rahim Nurban, nazlı yaran, nazlı yaran. Biz giderim koca dünya, koca dünya kalandı. Rahim baba, nazlı yaram, nazlı yaram sevgili. Biz giderim koca dünya, koca dünya kalandı. Rahim baba, nazlı yaram, nazlı yaram. Çok sağ olun Cabir Mənim, var olun. Dostluq İnstrumental Ansamblı Faik Cabbarov, çok sağ olun. Teşekkür ederim. Bizim, Allah'a and olsun, musiqiçilərimiz də həqi mənada savadlıdırlar və həqi mənada çox bilirlər. Ha, ha vaxt nə oxursansa, elə bir ki, hamısı hazırdır. Valla halal olsun sizə. Müşahiyyət, əgər zəif olanda, inanın ki, onda ifaçı da, yəni öz ürəyi istədiyi kimi oxuya bilməz. Düzdür, ona görə mən təşəkkürümü bildirirəm. Sağ olun, çox sağ olun. Deyirəm, Könül xan, bilmem, verişləri izləyirsiniz də, mən burada qəşək variantlı suallarım olur. Bu arada işıq saçır sizə, maşallah, dəriniz falan necə gözəldir. Hə, getdik. Könül xan, siz mənim idealımsınız. Mənə də oxumağı öyrədin deyən gənclərə Könül xanım necə köməkliyə eləyir? A. Əlindən tutub kömək eləyirəm, amma tapşırıram ki, hörmətimi saxlasın. B. Yanımda toylara aparıram. Hər toydan çıxanda deyirəm ki, pulu ver mamiya saxlasın. C. Telefonla danışdığını görəndə deyirəm ki, kariyera qursun, şəxsi həyatı soruya saxlasın. D. Görsəm ki, oxumağından bir şey çıxmır, heç olmasa mən oxuyanda sumkamı saxlasın. Yaxşı qaldı. Məncə heç birisin. Faik bilir də, biz bir yerdə çox uzun ilə çalışmışıq. Bizim ansamblın da elə, necə deyim, konsertmeisteri Faik olur. Mən çox şad oldum, sizi gördüm. Mən ümumiyyətlə istedadı olmayan gəncə mən kömək eləmərəm. Yəni, bu barədə açıq deyəcəm, çox qəddaram. Olub ki, elə açıq, aşkar deyirəm ki, bu sənət sənlik deyil. O, Allah can sağlığı versin, Arif Məlim, Arif Babayevə, yəni ustadımız olub, elə Cabirin, mənim, hamımızın bir yaxşı sözü vardı. Belə olardı, dərsdə otururduq, kimsə gətirdilər ki, bax, görə Arif Məlim, bunun səssiz adı. Baxırdı ki, yoxdur da, heç nədir belə. Elə dururdu, baxır, deyirdi ki, valla, belə deyim də, sən gəl, qəşək, belə, neysə, ne bu? Sənəti, qəşək belə partmoyluq var. Qəşək belə, valla, elə gözəl, belə yola salırdı. Yəni, yoxdur ki, yoxdur. Bunu niyə zorla nəsə eləmək? Mən indi Arif Məlimə fərqli olaraq elə deyirəm, onu da deyə-deyə gəlirəm, görəm başa düşmür. Yox, deyir ki, yox, mən oxumaq istəyirəm. Deyirəm, yox, sən heç vaxt oxuya bilməyəsən. Niyə? Biz bu şeydə olmaz, hörmət olmaz. Bu sənət elədi ki, elə biz belə eləyə-eləyə gəlib, belə bu dəhşətə gəlib çıxmışıq. Dəhvramlayanlar gedirlər təmsil edir. Dəhvramlayanlar, səs olmayanlar. Üzeyir bəy deyib də ki, oxuya bilməyənlər bir təhər çıxacaq, özlərin çuldan çıxacaqlar, oxuya bilənlərdən müğayət olun. Ona görə mən bu barədə çox qəddaram. Bu barədə Könül xanım heç bir variantı götürmədi. Könül xanımın öz variantı var, deyir, mənə variant gəlməyin. Mən də heç kimi variant gəlmirəm. Və qoy deyim. Nə aldınlən, nə şaldınlən. Qızqımız üzünə deyirəm, bala, keçin. Tutaq ki, sənəti var məsələ. Mən çox indi buradan deməyəcəm, mən çox gənclərə dəstək olmuşam. Duet oxumağımın da səbəbi çox vaxt elə olur ki, mən bir dəstək olaraq, örnək olaraq və heç bir şərtim olmur, yəni yenə də uşaqlar, musiqçilər bilir.
Sadəcə deyirəm, oxuyun, örgənin, biraz o sənəti olanlarda da elə bil ki, bədbəxtçilikdir, nə bilim. Tənbəl olurlar. Ay, niyə belə şey, bunu nə var ki, örgənməyə? Yəni, o yaxşı məqama toxuldu. Valla, belə Allah haqqı, bilmem nə bədbəxtçilikdir. Demək, Elnarəm, zəhlən getdiyin bir adam zəh vurur, borç istəyir. Zəhlən də gedir. Amma danışıb keyfi pozmaq istəmirsən də, belə bu barədə, hansı mahnını oxuyardın ki, o özü başa düşsün ki, yox deyəcəksə, ad boy versin. A, bir gözələ vuruldum, dedim ona dəymə, dəymə. B, yaralıyam, dəymə, dəymə. C, ay, muleyli, muleyli. D, yoxsa insaf da yaxşı şeydir. Bu qəlbimin sevinci səni yadigarında, yuxumu qaçıranda sənin intizarında. Bu qəlbimin sevinci səni yadigarında, yuxumu qaçıranda sənin intizarında. Sən könlümə xəbərsiz, sən qəlbimə xəbərsiz. Maşallah, eşitdiniz. Əgər Elnarə borc istədiyiniz halda bu mahnını oxudusa, bilin ki, o sizə pul verən deyil. Bayaq, qoy bir söz deyim də, xahiş edirəm. Bayaq, mən irad tutdum veriliş başlayanda, qoy bizdən biraz kənar olsun. Sonra deyərlər ki, özlərindən danışmırlar. Şəxsən mən, pandemiya girməmiş də hələ ki, bir nəsə bir məqam yaşandı, mən Elnarədən borc istədim. Deməyim, nə olacaq ki? Şəxsən istədim, şəx belə, heç belə soruşmadı, nədir, nədir. Bax, Allahın dostun, düz deyirəm. Hə, mahnı oxumadı, pulu verir. Belə elədi özlər. Az o, nə dedin? Sunqamı gətir bura. Sağ olsun. Allah haqqı, mən şəxsən istəmişəm. Bütün könümdə deyirsəm, Allahın dostu mənim yadımdan çıxmışdı, amma mən bütün, mən yenə deyirəm, bütün sənət yoldaşlarımı çox istəyirəm. Əgər imkanım olacaq dərəcədə, Allahdan o qədər naz-nəymət və dövlət istəyərəm ki, ya Rəbbi, yəni mənə o dövləti ver, var dövləti ver, yəni mənim o qəlbi ver ginə amma. Yəni, hər bir insana gücümüz çatan qədər, imkanımız çatan qədər Allah rızası üçün bir-birimizə dəstək duraq. Və adətən deyirlər ki, sənət yoldaşları, mən bütün Azərbaycan musiqi sənətində, uşaqdan böyüyə qədər nə qədər musiqiçisindən tutmuş, nə qədər oxuyanı var, mən hamısına özüm kimi baxdım və çox istəyirəm. Allah ürəyinə görə versin, həqiqətən. Sənətin də böyükdür, ürəyin də böyükdür. Olmaz, olmayacaq belə iraq olsun, nəsə olacaq ha? Olmaz, məsələn, yenə də deyirəm, gedib haradansa tapıb gətirərim, ya da deyirəm, ala bunu apar, sat, dərd və məsrəf elə. İnanın ki, düz deyir ha. Allahın da olsun. İndi mən bir şey maraqlandı o arada ki, bu pandemiyadan qabaq borc istəmsə, sən pandemiya vaxtı deyirəmsə. Ya, bir iş var. Pandemiya vaxtı yox. Yəni o, bir iş görürdüm, hə, nəsə. Alındı. Hə, alındı. Hə, çox şükür, çox şükür. Onun özü də eylədi, həqiqətən. Valla düz deyirəm, mən hələ o, laf xeyr, laf vaxtı bir dəfə bir hadisə olmuşam. Hə, valla. O, valla, valla dövlətə baxmırız. Toydan gəlirdik. Təbii ki, bir az çətin vaxtlar idi. Mən də sabah elə bir ki, mənə vacib pul lazım idi. Biz elə bir ki, maşında gələndə Könül xanımla bir gəlirdik. Könül xanım düşürdü, mən gedirdim, yəni davam edirdim yolumu. Könül xanım yolda gördü ki, mənim nəsə əhvalım dəyişib. Mənə dedi ki, Cabir, nə oldu sənə? Bəyəxtdən belə deyil idin sənə. Dedim, heç nə. Dedi ki, yox, insanlıq, nə oldu sənə? Dedim ki, Könül, bəs sabah mənə pul lazım idi. Bəs bir nəfər də mənə pul verməli idi, vermədi. İnanın ki, sumqasını açdı.
O toyda nə qədər bunun payına pul düşmüşdü, götürdü Dilara xanım. Mənə verdi və ağladı. Vay, vay. Həqiqətən ağladı, yəni ona pis təsir elədi. Düzdür, mən götürmədim pulu, sağ olsun. Yəni, hə. Amma həqiqətən bu olmuş bir hadisədir. Allah ürəyinə görə versin. Doğrudan bu böyük addımdır. Həqiqətən bilən insan üçün çox böyük addımdır. Tədbirə dəvət almışsınız. Dəstənizlə getmişsiniz. Oxuduğunuz yerdə birdən gəlib saxlatdırırlar ki, Cabir müəllim, Cabir müəllim, bir dəqiqə, bu dəqiqə bir mahnı var, onu sizə sifariş verir, oxuyum. Siz nəyə inəyirsiniz? A. Qaldığınız yerdən davam edirsiniz, oxumursunuz. B. Özümü güya eşitmədiyim kimi göstərib, o adam üzünə baxmıram, oxuyuram. C. Mən belə mahnılar oxumuyum deyib, şuluqsalaram, oxumaram. D. Əşda indi məclisdir, danışmışıq, gəlmişik, pulunu da almışıq. Nə deyim da, bəhbəhlə oxuyaram. Təbii ki, orada mən dayanaram, o ikinci oxuyana deyərim ki, o mahnını oxudu. Deməli belə, əgər Cabir müəllim toya ikinci oxuyanla gəlibsə, bu deməkdir ki, xaricdən Cabir müəllimə deyil, ikinci oxuyana da. O elə bir mahnılar var ki, təbii ki, onu deyən adam deyil, özü bilmir o nə mahnıdır. Yəni biz o elə mahnı var ki, mən demirəm, hər mahnını özünə görə öz. Amma elə mahnı var ki, mən onu heç vaxt oxumaram da. Yəni mən başıma güllə də çaxsalar, mən onu oxumaram. Və ümumiyyətlə, Dilarə xanım, mən onun çox əksinəyəm. Müğənni oxuya-oxuya, o çox böyük mədəniyyətsizlikdir. Gəlib zorla ki, qulağına sözür ki, saxla, filan mahnı yox. Bir dayan, bir qutarım cümləmi axıra qədər. Şəxsən, mən o anda dayanmıram. O, bitirirəm cümləmi, ondan sonra yavaş-yavaş səliqəli formada. Bir nəfərə görə, axı orada 200 nəfər oynayır. O bir nəfərə görə mən onların o, nə tərdim, o əhvalını pozmaram, dayanmaram. Yəni, qəfildən dayanırıq, bəzən oxuyanlar olur ki, saxlayır ki, yox, mən toya gəlmişəm, o nə isə, yox, elə deyil. Yəni, hamı birdən düşünür ki, nə oldu burada, nə baş verir? Onun özü də bir mədəniyyətdir də, yanaşma mədəniyyətdir, toyda iştirak eləmək mədəniyyət. Bir məclis var idi, bir saatlik mən orada iştirak eləməli idim. İnanın ki, əvvəldə elə oxudum, sonra mahnıları oxuyurdum ki, elə qonaqlar oynasınlar. Elə ortada bir nəfər gəldi, dayandı. Orada nəsə dedi mənə, mən də o səsküvdən eşitmədim. Dedim, hə, yaxşı, yaxşı. Bu da davam elədi, çünki oynayanlar çox idi orada, yəni hörməsizlik olardı da saxlamaq. Bu da biraz işkili idi, nəysə. Sonra gəldi, dayandı orada, mənə əli ilə belələdi ki, saxla. Mən dedim ki, qardaş, cəmaat oynayır da, belə ayıbdır, belə şey. Bu, biraz da mənə yaxınlaşdı. Yaxınlaşandı, mən çöndüm, dedim, bir dəqiqə dayanım. Dedim ki, qardaş, nə istəyirsən? Nəsə bir mahnı dedi. Dedim, mən o mahnını bilmirəm də, qardaş, mən belə şey. Nəsə aradan bir, nəsə getdim, oturdum yerimdə. Bir xeyli aradan keçdi, Dilara xanım, bir hündür boy bir oğlan mənə yaxınlaşdı. Dedim, müəllim, sizi çox istəyirəm, sizə hörmətim var. O bəyəxki oğlanı yola saldım, getdi. Deməli, aparım bunu çöldə. Başa salıb. Başa salıb, yola salıb. Yəni, bu sənətə qarşı, sənətkərə qarşı elə hörmətsiz deyiləmək olmaz. Bir nəfər də demək, Cabir müəllim, sizə lazım olacaq ki, başa salmaq üçün. Yox, özüm də pistirəm. Demək, bəyəxdə musiqiçilərdən danışırıq. İndi Elnari, sənə belə bir sual, bələd olmadığın, tanımadığın, zəif bir tar çalanla oxumaq məcburiyyətində qalsan, o tarzənə nə deyərdin? Aşqa-aşqa səndən başqa. Heç, oxuyacaq, mən görmüşəm. Aha, A, çox uzatma, dəmi saxla, özümü müşahiyyət eləyərəm. B, düzəməli çal, qorxma, çıxanda iki qat hörmət eləyərəm. C, Eybi yoxdur, qoy oxuyum, qutarım. Səni mənə ürcah eləyəndə özüm bilərəm, necə söhbət eləyərəm. De, qorxmursan ki, səni bu saat vurub öldürüb cinayət eləyərəm. Yox, yox. Aha. Yox, mən toylar olub ki, musiqiçisiz getmişəm, yəni təksə dəvət eləyiblər. Təksə tar yox, yəni olub ki, getmişəm toya, musiqiçilər heç ifa eləyə bilmir. Aha. Yəni, mən onların xətrinə dəyməmişəm. Bilirsiniz niyə? Mən demişəm ki, bir dənə elə hansı talanistə oxuyacam ki, onu verin. Baba, elə o deyirəm, dəmi saxlayın. Dəmi saxla, mən oxuyacam. Bir gün bir toydayıq.
Bir de Toyçu da əvvəldən mənə deyib ki, yəni ansambl var burada da, yəni biraz ağırlıq olur da indi cəmaat da. Yəni ansamblın bir özünə görə pulu var, yəni belə. Mən oxuduqca hələ kişi gəlib belə. Bir də oxuyanım gəlib belə. Deyirəm ki, deyanmı? Nə də ki? Nə olub? Ay bala, o döyəcək, o döy. Deyirəm, nə döy? Nə döy də, de görüm. Hə, bəs orada sən də belə oxuyanda belə musiqi səni. Dedim, ay ki, mikrofonla demirəm də. Deyirəm, ay ki, bunlar sizin elinizin, obozun toyu yola verirlər. Aha. Mən qayıdıb bunlara başqa kəlmə deyə bilmərəm. Bilirsiniz, günahdır. Bu burada pul qazanır axı. Mən bir dəfə gəlirəm. Bunlar burada bir ömür çörək qazanırlar. Mən özüm yola verəcəm. Elhamdülillah. Amma bunlarla işiniz olmasın. Hətta bunlar yaxşı ifaçı olsaydı elə televiziyada orada burada olardılar da. Bu yazıqları sən 10 manata burada ifa elətdirirsən. Bura gələn ifaçı istəyirdin ha. O bura 300 manat, 500 manata gələcəkdi axı. Adama deyirlər istəmirsən. Bir dənə puluva yəni şeylə 5 dənə musiqiçi gətir bura. Amma musiqiçini qayıdıb təqdir eləmək. Yəni ki, bu nə musiqi, bu nə ifadə, bu nə çal... Elhamdülillah, Allah rızası üçün bilirsən bu nə deməkdir? Qətiyyən olmaz, qətiyyən. Oxuyanlar var ki, gəlinlər, üzr istəyirəm ki, bu xanım. Oxuya bilmir, çönü toyasına deyir ki, aparat yaxşıdır. Sənətkarlar musiqilərlə çox gözəl davranır. Yəni o sənətdən xəbər olmayanlar gəlir. Özü belə üzərindən razı-raz edib ki, yox, niyə bilmirsiniz? Mənim repertuarımı əzbər bilməlisiniz. Doğrudan, əgər belə həqiqətən, bunu da düşünmək, dərin düşüncə, bu da bir mədəniyyətdir, bu da bir yanaşmadır, insanlıq halıdır həqiqətən. Bugün ola bilər ki, bilirsiniz, ya kim olursan ol sənət camiyəsində, kim olursan ol, ən yüksək zirvədə ola bilərsən. Əvvəla bu səsdir, getdi, gəlmədi. Bu həyatda bir yaxşılıq qalır, bir pislik qalır. Mən yenə də deyirəm, bilirsiniz, o insanlara belə barmaq arası baxmaq olmaz. Yəni, sən necə insan ola bilərsən ki, bir ömür bunlar bu kətdə, bu eldobada çörək qazanır, sən gəlirsən, bunların çörəyinə dəyirsən, əlhəmdülillah. Yəni, kim olursan ol, fərqi yoxdur, istəyirsən xalq artisti ol, istəyirsən kim olursan ol, sənin ixtiyarın yoxdur yanındakı təhqir və tənqid eləməyə. Bəzən belə şeylər də olur ki, mən o müğənnilərimizdə indi hamısını demirəm içimdə. Elə bir ki, hansısa bir musiqiçi ilə işləyirlər, sonra bunlar populyar olur. İnanın ki, məclisə gələndə o həmən musiqiçini heç elə bil tanımır. Tanımır. Gəlir özünü elə aparır ki, həqiqətən. Yəni, belə şeylər də olur, həqiqətən çox... Ümumiyyətcə, bu sənət çox çətin bir sənətdir. Görürsünüz, bu sənəti camiyəni o qədər dərindən bilirik ki, siz hansı hallarla rastlaşa bilərsiniz? Bax, bir dənə də sizə bu barədə variantlı bir sual var. Hər hansı bir məclisdə gənc, naşı oxuyanlardan biri sizi tanımasa, Cabir müəllim, ehtiramını hiss elətdirə bilməsə, ona nə deyərdiniz? Afərin ustadına, əhsən sənə, olar ki, mənə telefon nömrəmi verəsəm? B. Bala, nə vacibdir xalqın toxunda oxuya-oxuya, İnstagramda canlıya girəsəz, daha gözün tutmayıb da dəşdirirsən ona ki, canlı oxuyursan, İnstagrama girirsən, nə vacibdir? C. Nə qədər gec deyil, bəlkə mikrofonu yerə qoyasan, açdan sonra cəmaatı əyləndirəsən? D. Sən məni tanımadın, səndə günah yoxdur, bala, nə yatdın ki, nə yuxu görəsən? Şəxsən, mən rastlaşmışam, demişəm, onlar bala sağ salam verim, icazə istəmişəm, vallaha. Elə o söhbətdir. Onlar siz telefon nömrənizi mənə verəsiniz. Biz təbii ki, Dilarə xanım, elə ifaçılardır. İndi onlar da bizim, ola bilər, cavan da gələcəyimizdir. Biz onları yaxşı mənada başa sağlıq bir dost kimi, bir qardaş kimi, bir müəllim kimi ki, həmişə özünüzdən böyüyə hörmət edin. Sənətkarlar olan yer. Bu son vaxtlar bizim bəzi cavanlarda da var o məsələlər. Məsələn, Könül xanımı oturub gözləyir məclisdə. Bir də ölçür, bu girdi. Yanında da bir 3-4 nəfər. Bəli. Hə, biri axrandı, birinin köməkçisidir. İndi biz demirik ya belə. Mən sizə bilsəm, sizinlə quruq genişlənir, ikinci oxuyan, sonra da belə, nəysə, biraz baxdım. Deməli, gəlir həqiqətən o qədər saymaması hərəkət edir ki, yəni adam həqiqi pis olur. Məsələn, olub ki,
adını çəkməyəcəm, eşitmişdim ki, məsələn, bu sənətkar nəsə mənim haqqımda xoş danışmayıb. İnanın ki, üzümə vurmaq nədir? Gedib yanaşırdım ki, beşə nəsə lazımdır, qurban sizə nəsə. Ay, nəcər, bir, yəni, yaxşı mənada da, mən istəyirdim onun o qəlbini ələ almaq. Bəlkə dedim, bəlkə olmayıb, nəsə səhvim olub, niyə mənə belə acı yanaşsın ki, o sənətkar. Amma indikilər eləmir və ona görə də... Amma yaxşıları da var, həqiqətən. Bəli, amma ona görə də çox uzağa gedə bilmirlər. Bax, fikrimi çatdırım sizə. Ona görə bu aqressiya var. Elnare, nəsə sözdə adam oxşuyursan. Deyəndə bu təkcə yeni yetişən uşaqlar deyil. Bu çox-çox böyük sənətkarlar da elə görmüşük. Adın sənətkar desək. Yəni, mən məsələn öz oxuduqlarımın içərisində Asəf Zeynalda ən birinci tez populyar olan mən oldum. Və o vaxtı ya Həzrət Abbas oxuyurdum. Sonradan bir neçə dəfə tədbirlərdə gördüm bunlardan da. Bunlar da indi yavaş-yavaş addımlayıblar. Bir azca da indi başqa cür oxuyur. Yəni, məsələn, bir az da bunlar şaqır. Mən də tarkamansı ilə tuaya gedirdim çox vaxtı. Amma yəni, mənim potensialım ümumiyyətlə, hər şeydir də. Yəni, Allah məni belə yaradım. Çox tarkamansı ilə məşq eləyirdim. Və o qədər öyrənirdim ki, yəni, nə bilim, daha belə çox... Çox oxuyanlar mənə gülməli gəlirdi də, yəni özün sənətkar deyənlər. Yəni o qədər gecə-gündüz oxuyurdum. Dəfi nə tər ifa eləyirdimsə, elə bilirdim nağar ifa eləyirəm. Bax, ha, dəfi özdə içinə kitab zad qoyurdum. O qədər ifa eləyirdim. Yəni ki, artıq sənətdən keçmişdə bir dəli bir sənət yaratmışdım da. Amma toylara gəlirdim. Bu bizlər də indi ayaq üstə zad oxuyanda biraz da bir iki maddə pıllar zadlar vardı. Gəlirdin, gürdün, çərb başı yellirsən, əğu yellirsən, bel eləyirsən, hel eləyirsən, heç elə bir səni tanımır. Azad ayın oğlu, nə xəbər. Az bir adam adama salam verər, bir adam adamla salamlaşar. Allah salamı nədir ki, Allahın salamı sən ala bilmirsən, əlhəmdülillah. Bax ha, və illər keçdi, illər keçdi. Yəni, mən necə sənətə gəldimsə, mən elə orada da qalmışam. Yəni, əstəğfurullah, mən duram deyəm ki, mən loğalanım, kimsə görəndə təkəbbürlərim. Allah mənə elə eləyəcəksə, bu gün canım alsın, bax. Olmaz elə şey. Yəni, baxırdım ki, ay Allah, bunlar nətər adamdır. Mən geri yetişənlərə belə pis baxmıram. Deyirəm, indi bu da onların havasındadır. Qoy, qalsın. Heç mənim üçün fərqi yoxdur da yəni. Yəni, o havada olanların çoxsun, havası şarının part deyib, yerə düşüb, əyağımın altında görmüşəm. Vallahi elələr inkişaf eləmir. Adam elə hərəkət eləməz ki. Sevilmirlər xalq tərəfindən. Bəli, bəli, sevilmir. İfasılar sevilmir vallahi. Düzdür. Aza bir Allahın salamıdır da, bu Allahın salamını alamıyırsan. Yaman günə qaldı, nə olub? Deyirəm ki, amma biz səndən bir dənə mahnı alaqdaydı. Nə? Canlı. Bax, sən gələndə nətədin? Bax, bilirsən nə istəyirəm? İndi hazırda elə bir ifa istəyirəm ki... Quşlar göydə qana saxlasın. Mən o deyən mənəm, quşlar qana saxlayacaq. Sən ondan da ötəsini başarırsan. Sən bildirlər səndən nə istəyirəm, tamaşaçılar da səndən nə eşitmək istəyir. Eşidək bir səni. Eşidək. Eşidək. Başıma Allah biliyor.
Eləsin, Elnarə. Halaldır, halaldır. Maşallah, nə yaxşı ki varsan. Mən dedim, quşlar qana saxlasın, elə oxu. Az qaldı bu şəkillər canlansın. Çox sağ ol, Allah var eləsin. Çox sağ olun. Musiqiçilərimizə yenə deyirəm, öz təşəkkürümü bildirirəm. Dostum, halal olsun sizə. Halal eləyin, Allah razı olsun sizə. Farkən sizə. Çox sağ olun deyirik, təşəkkür edirəm. Maşallah olsun, valla. Odur ki, bizi izləyin hələ birazdan. Burada səs-səsə verib nə mahnılar, nə musiqilər ifa eləyəcəklər. Amma bu yerdə Könül xanım. Əgər ki, sizin sumkanızdan pul içsə, Könül xanımın ilk elədiyi hərəkət nə olar? A.
Son altına, yan yörəsinə diqqətlə baxar. B. Musiqiçilərin hamısının ciblərini axtarar. C. Restoranın kamerasını açdırıb baxdırar. D. Hər yerdən əl üzülsə, onda kart açdırıb baxdırar. Kamera yaxşıdır. Qəşəng sualdır. Aha. Qəşəng sualdır. Adam çaşbaş qaldı. Necə sual verirsən, maşallah. Vallahi. Biraz məndə o hissiyat o qədər güclüdür. Və belə hallarla rastlaşmışam da. Həmişə mənə deyirlər ki, əla səndən müstəntiq çıxardı. Yəni ki, o qədər məndə o hiss eləyirəm. Ki, külək hayandan əsdi. Hə, külək hayandan əsdi. Allah hamd olsun elədi. Mən hələ, deməli, 9-cu sinifdə oxuyurdum o vaxtı. Yəni, qonşu qızlara nə alırdıq, bir-birimizi çağırırdıq ki, baxaq da belə maraqla. Belə saç rajimi idi, zakolka idi almışdım. Neysə, məsələn, 3-4 qız idiq birdən. Hərə dağılışdı, elə baxdım ki, sizdən zakolka yoxdur cibimdə. Çox, mən bu şeyləri çox təmkindən qarşılayıram. Çox sakit, sərbəst. Bir, 2 dəqiqə bir fikirləşirəm də, ölçürəm, biçirəm. Bu belədir, başqa söhbət ola bilməz. Allahın da olsun, getmişəm, 2 dəqiqə keçməyib. Getmişəm həmən o qonşu qızımızın qapını döyən kimi, yəni kim ki var, nəzərim, o qabağıma çıxıb. Demişəm ki, sən huşundan çıxıb, cibində aparmışsan, bir dənə bax, and olsun Allah, əlin açıb ki, cibindən ki, ah, hə, doğrudan, ey, belə. Bir dənə deyim, təzə brilliant komplekt almışam. Elə rayondan toya getdik, gələndə, rayondan çıxanda bir də baxdım ki, qol bağı yoxdur. Bir dənə rəng aldım, rəng verdim, alnımda pıçır-pıçır tərlər, belə dondum. Dedim, əgər zəng gəlib, anam rayonda qal, desəm ki, itib, rayon yeridir, otduq, o qədər yerlərə gedib gəlmişəm. Camatın toyudur, aydəyidə bir dəfə getmişsən toya, nə o tapılacaq, camatın toyu yarımçıq qalacaq, deyəcək, aydəyidə bir dəfə gəldi toyumuza. Nə, o tapılmayacaq, eləməyəcək, uddum, səsimi də çıxartmadım, heç kimin də yanında demədim. Yandım, alışdım, amma taliyimlə barışdım ki, Dilarə, sən qol bağı itirdin, səsimi çıxartmadım. Üstündən bir həftə keçə, evə gəlmişəm. Uşağın dayəsi biri, Dilarə, sən bu qırqızılını ehtiyatlı ol, qızım, hara gəldi, qoyma. Uşaq bir yaxdan sumkanı götürüb oynadı, qolbağın içindən çıxıb götürüb qoymuşam yerinə. Nə? Təsəvvür elin ki, əlimi salıb, çantadan nəsə çıxardığında bu elə orada qalıb. Dedim, Dilarə, özüm-özümü qoy tərifləm. Nə qədər müdürük qadınsan sən? Səsimi çıxartmadı, indi təsəvvür ki, mən hövsələsizlik eləyəydim. Zəng edim, aləm deyəcəkdir, sonra məlum olacaq ki, elə özümdən çıxdı. Ona görə biraz belə də, biraz soyuqqanlı olmaq lazımdır. Biraz soyuqqanlı olmaq lazımdır. Dəfələrlə olub, belə susuram. Cabir müəllim, əsəbləşəndə necə sakitləşir? Tez özümü yığışdırıram. Bəm, mətbəxə keçib, necə gəldi? Yemək yiyib, sakitləşirəm. Kin saxlaya bilmirəm, əsəbləşdiyim adama yenidən zəng eləyib, könlümü onunla barışdırıram. De, pis əsəbləşmənin ziyanı haqqında girib internetdə araşdırıram. Yəni, o doğrudan da kinli adam insandır öləm, həqiqətən. Kinli deyilsiniz? Yox, qətiyyəm. Və bəlkə də o mənə haradasa əziyyət verir. Amma inanın ki, mənə biri pisliyə eləsə də mən ona heç vaxt pisliyə eləmərəm. Nəyəsə, bacarmıram elə ki, o kim məndə, ola bilər ki, bir insana söz deyərəm, məsələn, aşırım tutar, hisslənərəm, amma inanın ki, kin saxlamıram, nə də ki, onun heç vaxtı... Bir siz niyə, özünüzü yormursunuz da içərdən? Yox, ümumiyyətlə, təbiətim belə. Həmin dəqiqə bir üzə verirsəm. Yox, əlbəttə, verirəm. Bir söz deyim, mən efirdə bu yaxında baxmışam, bir psixolog danışa, deyir, elə ki, gördünüz, əsəbləşdiniz. Bir nənə klokun içinə ürəkdən belə nəfəs alın, belə üfürün, əsəbiniz yatacaq. Deyirəm, indi mən əsəbləşəm. Qayıdam ki, mənə tez olun klok verir. Adam əsəbləşəndə yadına klok düşür. Əsəb gəldisə və salamda aləm dəyir bir-birinə. Deməli, bu yerdə sizlə necə bir yaxud danışdığımız kimi, bir gün sonraki 8 Mart Qadınlar günüdür.
Bax, onunla bağlı bir mövzumuz var. Siz elə oturan yerdə mikrofonlarınızı götürürsünüz. Mən sizə həmin gündə ən çox işlənən sözlərlə bağlı hansı sözlər işlənir? Sözləri deyirəm, siz ona aid bir mahnı oxursunuz. Kim bir də oxusun? Yaxşı? Deməli belə, ansambl hazır vəziyyətdə deyansın. Ana! Bacı. Bacılar ay, bacılar size kurban. Bacılar, bacılar ay, bacılar size göçer. Bacılar, bacılar ay, bacılar size kurban. Bacılar, bacılar ay, bacılar size kurban. Bacılar. Kız. Ay kız. Ay kız. Aha, kız. Faşur, faşur. Ay kız kimi kızsan, almadan kızsan, atan anam kızdemir, bəxtim inozulsan, at kurcunu al bıçağı kesal. Gəlin. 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 Evimizə gəlin. Sağlayıb gəlin, gəlin. Evimizə gəlin, gəlin. Sağlayıb gəlin, gəlin. Görüşünə gəlin, gəlin. Gül. Gül. Gül də 8 martda gül. Gül. Gül 1. Gül 2. Sen dülen de dünya gülü, ömrün boyu güleydin kan. Sen dülen de dünya gülü, ömrün boyu güleydin kan. Sana hayran oldum, bileydin kan, duyaydın kan. Sana ətir. Ətir. Var elə mahnı var. Var. Hə, var. Var, var. Tapın, tapın, tez olun tapın. Ətir bir. Ətir. Aha. Muğam kimi də olar da. Olar, olar, olar. Ətir. Biz əvvəldən dedik ki, kim mahnını birinci tapsa oxuyacaq. Qarmon ifası da var, getdi. Hə də sən dedin daha qardaş, indi mahnını sən deyim sənə. Ətir. Hə də hələ. Aha. Day, dey düz də day. Hədiyyə. Nə bilim, o lirik oxuyanların çoxsunda var. Mən hədiyyəm sən, nə bilim, canım sən, ciyarım sən. Dənizə hədiyyə verirəm sənə. Hə, maşallah, hədiyyələr çoxdur. Dənizi zadda verirlər. Bəzən görürsən dünyanın hədiyyəni. Adama deyər, dəniz səndir, hədiyyə verirsən. Valla da. Günəşim sən, payım sən. Hə, tanrım mənə hədiyyəsi sən, o düzdür. Aha, hədiyyəm, hə. Var ya belə mahnılar. Hə, da o lirik oxuyanlar çox bilir, o hədiyyədən də zatdan. İstəsən sən də oxuyarsan, nə prosto özünü oxu. Uşaqlar. Girin menüyə görə, uşaqlar yaxşı bir tanım. Uşaqlar, menüyə girin. Hədiyyə. O bilmir. Hədiyyə, nəsə. Təbrik. Təbrikə çoxdur. Təbrikə gəyirik, sənin yürəkdə könül bildim. Aha. Yox, könül deyir, sən can məndən işin olmasın. Mən təbrik, məbrik bilmirəm. Təbrik.
adamı dedi, Cabir dedi, Cabir mahnını dedi. Axı əvvəldən demişdi kim dediyi, o oxusun. Atam, niyə oxumursan? Təbiri söylə, hə. Aha. Cabir dedi ama da oxu. Aha. Təbiri söylə. Pul. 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 Seyyah ver. Aha. Plus. Mil. Şah məclisində fərman eləyən puldur. Yan qədmidə yayındı da dövran eləyən puldur. İstəhli dostlarım. Dostuna düşman eləyən puldur. Ya qədmində yayındı da dövran eləyən puldur. Şah məclisində fərman eləyən puldur. Daşqın eləmə təkrar. Pul üçün yazılıb dastan. Ondan ala bilməzsən həyat nə vicdan. Kəsən bir ruhuna qalmaz bu dövran. Ya qədmədə yayındı da dövran ediyən puldur. Şah məclisində fərman ediyən puldur. Ardı ilə də pullar için çimbibi. Dilara xanım, Cabir elə yerdən oxudu ki, day, onu da aləcəm başqa pul söz içində olanı oxusa günahdır. Məncə də pul da axırıncı məsələ, pulla məsələ bağladın. Hə, valla, elə bununla da... Ona görə onu mən tez... Bununla da bağla gitsin. Bununla da bu söhbəti bağlayırıq, estafeti veririk Könül xanıma, həzin gözəl səsini dinləyirik, sonra bura kim gəlir, kimlər gəlir, cümrah ruhiyyə. Xoşbəxtçiliyi onun səsinin gözəlliyidir. Düzdür, düzdür, rəngləridir, ürəyidir. İnan ki, o qədər adamadır, yəni adi bir mahnıdır, amma o səs o mahnını o qədər qaldırıb ki. Belə deyək, təqdimatdan, təqdim eləməkdən çox şey asılıdır. Yox, təqdim eləyə bilər insan, təqdim eləyirlər, üzr istəyirəm. Bilirsiniz, hərdən birdən köylünlə danışanda nəsə bir döyürsən ki, yəni belə də daha çox məşq eləyib, yəni başqa şeylər oxumaq istəyir filan, yəni arzusu var da. Belə baxıram, bir istəyirəm, deyəm ki, könül, mahnıları ilə gözəl oxursan. Yəni, o qədər şirin oxursan ki, yəni, belə özünə görə demirəm, ha. Yəni, mən hər zaman, yəni Allah rızası üçün, mən könülə görə demirəm, onu Allah verib ona. Düzdür, o səsə pis deyən insan var, ha, yəni ki, belə bayrama arası. Bilirsiniz, Allah adamın başına daş salar. Ona görə ki, bunu mən vermişəm. O səsi mən vermişəm. Könül özündən başqa bir səsdə çıxarsın da. Bu mümkün deyil. Yəni, Allahın verdiyi nemət, əlhəmdülillah, gözəldir. Maşallah. Sağ olun, valla. Sizdən bu sözü eşitmək Allah haqqı o qədər mənə qiymətlidir. Çox mənə dəyərlidir. Biz öz aramızda danışırdı. Mən inanırsınız ki, tam səmimiyyətimdən deyirəm. Bugün nəsə bəyəxlarım, Elnara xanım oxuyanda da Könül xanıma dedim, o mahnı oxu deyək. Hə. Yəni, inanın ki, ürəyimdən o keçirdi, Allaha and olsun. İndi də istəyirdim Könül xanıma deyim. Çünki biz verilişdə olanda bunu oxumuşdum. Mənə çox, elə bir ki, çox xoşuma gəldi. Yəni, nə mənada? Doğrudan da mahnını elə oxuyur ki, yəni o səsdə o niskil, o qədər o bir
Elə bir ki, nə bilim, o səsdə onun çox hər bir şeyi var da orada. Səsi var da, hər şey var. Çox sağ ol. Mən bunu ilk eşidəndə, mən yer gəlmişkən istəyirəm, Namiqə təşəkkür eləyim. Biz də sağ olun. Namiq Qaraşxur, yəni əziz dostum. Mən təbii ki, özümə borc bildim, ondan izin aldım, icazə aldım. Və deyəsən, musiqisi əsas Xəyyamındır. Belə həmişə yadmazdır Xəyyam, təşəkkür eləyirəm. Gəlsin Gümrah Ruhiyyəmiz, eşidək görə onların sizə nə kimi sualları var? Salam əleykum. Hamınızı salamlayıram, xoş gördük sizləri. İstəyirəm bir balaca özümüzü tanış edəyəm. Bu mənim qardaşım Gümrah və mən də bəndəniz Ruhiyyə xanım. Könül xanım, birinci sualım sizə olacaq. Bilirsiniz də, indi vəziyyət çox gərgindir. Maaş da az bu işdə, müdiriyyət də bir-iki dəfə çağırır məni yanına, üzümü danlayıb. Belə getsə məni bu işdən çıxardacaqlar. İndi istəyirəm sizə toyla bağlı suallarım var, fikirlərim var, ideyalarım var da. İndi deyirəm ki, yəqin onları dəyərləndirərsiniz. Deməli necə? Lazımsa toydan qabaq mən gedim sümbəklərinizi yığım. Instagramda sizə söz atanların qəşəng cavabını yazım. Toyda başqa zalda oxuyan müğənninin əlindən qaçın mikrofonu alım, üstündəki qırmızı pomadanı yaş salfetiqi ilə dezinfeksiya edib mikrofonu verim sizə tərtəmiz. Toyda sizin başınıza şabaş buraxanda gözünüz yerdə şabaşda qalmasın deyə həmin şabaşları zaldan mən özü ubrat edeyim. Neç ki toy gəldi sizə. Toy gəldi. Salon bağlı neyniyəsiniz? Narahat olmayın. Maşında toya gedə-gedə əntiqə bir dənə priçosku, üç mərtəbə sizdə bir dənə makyaj eləmişsə, super-buper. Sonra toyda paltarımızın balağı yeri sürünməsin deyə, çirki olmasa, həmin balağı qucaqlayıram, qucağımda daşıyıram. Deyirəm, indi mənə kimi istedatlı qızı işə götürsünüz, ay körül xam. Mənə nə qədər maaş verəm, sən cavab. Biraz yaxşı maaş, baxın. Hələ pul öldürəcək, hələ. Pul. Deyin ki, eləyərəm olanda, toy olanda. Allah ağızdan eşitsin, əvvələ toy olsun. Sonra baxarıq o problemləri çözərik. Həri, sən də saxladın sonra ya. Toy olsun sonra deyim də, mən hardan alacaq? Hardan alsın? Düzdür, onu mən təsəvvürümdə yarada bilirəm. Dərə, sən deyədiyin şeylər hamısı toyda baş verir, o da yoxdur. Ay, sonra o da yoxdur. Mən onu toya gözləməli olurum. Neyini? Yaxşı, heç sualım. Onda mən bir sual verim Cabir müəllimə. Cabir müəllim. Bir rayon bölgəsində bir toyda olmuşsunuz. Aha. Toyun bu qızğın yerində mahnı oxuyursunuz orada. Oxşum, bir nəfər vəziyyəti belə yaxşı olub, gəlib yaxınlaşıb sizə. Siz də başlamışsınız oxumağa, yaman. O adam gəlib yaxınlaşıb, deyib ki, Cabir müəllim, bir dənə dəryar. Siz də belə oxuya-oxuya onu yola verirsiniz. Bu adam çıxıb gedib. Biz yarım saat getib, yenə başlamışsınız mahnı oxumağa, həmin adam yenə gəlib. Yaman, gəlib. Cabir müəllim, bir dənə dəryar. Siz yenə bir dənə oxuyam, yola vermişsiniz də, belə gedib. Üstünə bir iki saat keçib, həmin adam qanı qaralıb, gəlib. Oxuyursunuz da ki, indi mahnılar oxusuz orada. Yaman, dalay. Gəlib, ay Cabir müəllim, bayaqdan sizə üç dəfə deyirəm ki, bu dəryar mahnısını oxuyun da, siz də əsəbləşmişsiniz. Ay qardaş, ay baş və dönün, neçə ildir mən bu sənətdəyəm, xanəndəyəm. İllərin sənətçisiyəm, mən belə mahnı tanımıram. Dəryar adında mahnı olar, elə mahnı var. O deyir ki, niyə yoxdur? Gözlərin ağla, dəryar, bara-bara bir cüt bir alə, dəryar, dararan. Oxuyursunuz, oxumursunuz. Siz də demişsiniz ki, bunu oxumaq, mən yaxşı. Pul verib sizə, siz də yanınızda köməkçi olun, müğənni də belə, cavan. Pulu vermiş sonra, göz qaş eləmişsiniz, o işi bilir. O da başlayıb oxumağa, gör nəyə oxuyub. Əndə. Bu adam yoxdur, o zakazı verə deyir. Bir dəfə saxla. Cabir müəllim. Bu nə mahnıdır? Əndə. Bu nə oxuyur? Sizə demişsiniz ki, qardaş, sənin oxuduğun mahnıdır. Yəni, qaranquşlar, gələndə. Başa çıxdım, deyib, hə, siz o gedə bilərsiniz, yola verin. Yəni, yola vermişsiniz, işimə mahnı olunur. Olub belə bir hadisə yoxsa yox? Ona oxşar istəyirəm bir şey, deyəm, yox. Allah ruhunu şad eləsin, Havil Əliyevin. Allah rəhmət eləsin. Deməli, haradasa toyda olubdur kənddə. Bir nəfər buna elə Havil müəllim ifa elədikcə, gəlirmiş qulağına deyirmiş, Havil müəllim, nə istəyirsən? Nə lazımdır? Bax, gedim bu dəqiqə haradan deyirsiniz, sizə tapım gətirim. Tabi bu bir gəlib, iki gəlib, nə bilim, beş gəlib, elə bir dəfə də gəlib ki, Havil müəllim, yox, siz bana bax bir şey deyin, mən onu bu dəqiqə gətirim də, deyib, qaqaş, gör tapa bilsən, bana kisel gətir. Kisel də bu əsgərlikdə zadda, əsgərlikdə olanlar bilinir. Deyirlər ki, bunun motosikleti var imiş. Minib motosikletə gedib. Gedib. Toyun axırında görüblər ki, motosikletin səsi gəlir.
Amma gelib haradansa tapıb gətiribsə. Həqiqətən bu olmuş şeydir. Təsəvvürsünüz, kimin ağına gələr? Ruhu şad olsun sənətkarın. Növbəti sualım Dilara xanım, Enarı xanım olacaq. Ay Enarı xanım, bax Könül xanıma toyla bağlı sualımı verdim, öyrəndim, işlə bağlı maraqlandım. İndi istəyirəm sizə bir təklif irəli sürüm, ev işləri ilə bağlı da. Deməli, səhər tezdəndən xoruzlar oyanmamış, bu cinlik əvəzi sizi yuxudan durguzacaq. Hansı otaqdan ki, o otaqdan bu otağa keçdiniz ha? Dalvızla düşüb, evin işıqlarını tez söndürəcəm ki, işıq pulu çox yazmasın. İkinci əl giymiş paltalarınızı birinci əl qiyməti ilə qəşən baha qiymətə satıb pullarını yığıb sizə verəcəm. Ola, məcbur istedadlı qızı işə götürün. Götürsəz mənə nə qədər pul verərsiniz? O birisiləri demirəm. Hə. Məni, nə tədib, durğuzasan da yuxudan. Hə. Özüm dura bilirəm. Sən, hə. O birisi də, yəni, işıqları da söndürmək narahat olma ondan da. Onsuz da mənlə sonra işıqları başlayıb söndürürlər. Sənə ehtiyac yoxdur. Amma o ikinci əl paltarlar var. Ona görə deyəsən, sən işə götürəcəm. Sən çay götürməli. Onları satmağa görə, o deyəsən, sən işə götürəcəm. Dinlə, finlə, o paltarları hələ satın, pul edeyim sənə çünki. Axıq ki, yıxılmağa yer tapdın. Deyət deyirsən, yalnızca eləmirsən axı. Yox, eləyəcəm, siz məni işə götürün, baxın, görün necə eləyəcəm. Hazırsan, hazırsan. Deyirəm, Cavir müəllim, sizinlə də bağlı bir iş təklifim var da, neyəlim, xanımlardan əlim üsüldü, utanırsınız, Allah. Deyirəm, uzaq yola çıxanda, narahat olmayın, məni götürün yola, oturam maşında qabaqda. Yolda harada radar olsa, sizə xəbər verirəm, siz sürəti azaldarsınız. Nə deyirlər o, kameralara düşmərsən, radarlara düşmərsən, gəlimə də almaz. Sonra bir dənə təklifim var, deməli, deyirəm, balaca bir dənə obyekt götürün, bu dominoxana deyirlər, ha? Sən nə işi var? Əşi, deyirəm, da bir, həmin obyekti verin, mən işlədim. Bu dominoda var, axı, deyirsən, bazara. Bu dominoda ki, bazara gedmək istəyən olmayacaq. O barda qəşən pulları şimon edeyim, hamısını. Gedim özüm bazara. Bazarlığımı edim, qayıdım, gəlim. Uzdakı qaldı, verirəm özlərinə. Götürürəm, lap yaxşı, götürməsən, uzdakı verirəm üstə. Sonra zapravqaya, bir duyan da, sonra zapravqaya girəndə siz əziyyət çəkib pəncərə açmayın. Mən naxadı şüşəni açıb, qışqıracam oradan, əşi, bir nəmr benzini, ala bu da pulum. Deyirəm ki, Cavir mənim, sonra da utanım axırı deməyə, bir 20 pulunuz olsaydı, mənə borç verərdim. Bir iki dər verib, müşkül işlərim var, onları həll edərdim. Əşi, daha bir yerdə işləyəcək, qaçmıram ki. Bircə dənə şey qalıb, və demək və, bircə dənə şey qalıb, o da deyək, işi bağla. Aşıq, deyirəm, nə idi o, o nə idi? Nə demirsən, hamısını dedim, bircə dənə söz qalıb, onu da de, qutarsın iş. Nə sözdü o, ay, Elnar xan? O nə sözdü? Sağlı, xatalı sözü qardaşımı yandı, demək, evdə doğrayar məni. Apasın söz deyək, sən can apasın söz deyək. Evdə qalışın. Cavir mənim dedi ki, mən sənə pul verərəm olanda. Demək belə, sən bütün təkliflərlə Könül xanım dedi toy olanda, Cavir mənim dedi pul olanda, elə Elnarı xanım da paşdiş toy edici. Mənim sualım var. Aha. Başıma dönərəm Elnarı xanım. Hoşum, Elnarı xanım, belə bir şey eşitmişəm ki, söhbət var ki, Şamaxıda olmuşsunuz toyda, qohum toyunda. Şimdi toy yiyəsini çağırmışsınız böyrə, demişsiniz ki, yarım saat oxuya bilərəm. Zakazım var, Şəmkirə getməliyəm, sur olsun, deyib, problem yoxdur. Yarım saat yola vermişsiniz toyu, promoy oradan oturmuşsunuz maşına, köməksizdir böyrünüzdə, Şəmkirə. Hələ bu Yevlağın kuruğuna çata-çatda zəng gəlib, köməkçi verib telefonu. Alo, çatıram, deyib ki, salam Elnara xanım, deyib, salam. Lənkaranlarıq, bəs sizi gözləyirik. Nə lənkaran, bəs mən Şəmkirə... Ay, yox, bəs qız evi sizi gözləyir. Deyib ki, bəs Elnara xanım Lənkaranda olmasa, şadlıq evinə girmirik. Opşum, ad boyu verimizi tez oradan avratını, kurgu dönmüşsünüz, razvarot, prama özü Lənkaranda, saatte 250-300-lə. Opşum, gəlib bu ləvənci kurgu deyilən yeri var da Lənkaranda. Elə ora çata-çatda zəng gəlib. Elə demişsin ki, çatıram, hey çatıram. Salam verəkim, Balakəndəndir, Namiq müəllim. Nə Namiq müəllim? Bəs o günlər danışdıq, palatka toy, baxmışsın köməkçiyə, o da belə şey edib. Hə, yalan, dəyəndir, variyyatdan çıxıb, hə, ora gəlməliyəm, hə, yaxşı, adboy vermişsiniz, yolda bunu damlamışsınız. Ay, qız, zakazı bir dənə götürərlər, iki dənə, dayı, mənim xəbərim yox, götürürsən zakazan, nə olub? Opşum, oradan da eləmə təmbəli, 250-300 saatdə promoy, şeyə, Balakən istiqamətində. Bu zakatı ala qaxıcaq tərəfdə zəng gəlir. Hələ demişsiniz ki, çatıram elə orda, salam verəkim, Bülbülə kəndindəndir. Nizat müəllim, Bülbülə Nizat tanıyırlar, sizi gözləyib, atqa qurulub, Elnara xanım, gəlirsiniz? Daha ucudan vəziyyəti bilirsiniz.
Hə, yaxşı gəlirəm. Adı boy verib təzədən abratını üzü Bakı istiqamətində. Bu Kürdəmirə çatdı Gülara xan. Zəng gəlib. Qardaş çatdıram ay Nicat, gəlirəm bülbüllə deyib yox da gəlməyin. Toy qutarıb lazımdır. Siz də nə edirsiniz? Əsəbləşmisiniz, maşını saxlamısınız. Köməkçi qovmusun maşından. Özü düşmüş aşağı. Yolun ortasında o Kürdəmir yolu var. Əsəbinizdən başlamış oxumağa, özü bərkdən. Ana muğamı, day nələri bilmirsiniz, day nə bilim o seyircahdan, ora bura oxumusunuz. Bu bülbülə demişən yaxşı yadıma düşdü. Mənim sualım başqadır. Bu bülbülün mənası nətə ərsəyə gəldi bu Ömrə xan? Deməli, sənin sualın maraqlıdır, amma elə bir bülbülün mahnısı Asif Kərimov, sözlər də Sərvər Şahbəli. Asif müəllimin musiqisidir. Həm də elə, yəni əslində prodüser, mənim prodüserim Asif müəllim, musiqi rəhbərim. Asif, xoş gördük, başıma dönün. Hara baxım, deyim, salam sənə, başıma dönün. Allahın salamı olsun. Allahın salamı olsun sənə. Və belə bir ümumiyyətlə, yəni yanımda prodüser olsun, toy götürsün filan. Bəs məkən ki, o işlərin hamısına özüm baxıram. Yəni, elə bir şey olmayıb, nə də ola bilməz. Amma bir şey var, bir gün oturmuşam evdə. Biraz da simiskan tökmüşəm belə. Atım çırtlayıram. Qarşıma belə rahatca oturub simiskan çırtlayıram. Bizdə də bir nəfər gəlib uşaqlardan. Hə, can bacı, nə qarsan bizim, yəni mənim, yəni bizim qohum ağrəbələrdən, yəni Elxan tərəfdən musiqiçilər çoxdur. Dedim ki, heç nə valla, oturmuşam, toy yox, bir şey yox, oturmuşam, simiskan çırtlayıram. Heç belə şey olan deyirəm. Birdən elə belə ağzımla elə çıxmışdı, birdən belə idi. Kitaba da baxmıram, arxan oturmuşam. Arxan oturmuşam, birdən belədir. Sən gəldi, böyləm, salam, mələk, ələk, səsələm. Qədici, Yenər xanım, haradasınız? Deyirəm ki, evdə. Nə bilim nədir? Deyirəm ki, evdə. Belirə, gəlmirsiniz, belirəmə, hara? Deyir ki, toya da, deyirəm ki, nə toy? Deyir ki, bəs bugün bizdə toydasınız, belirəmə? Hə, ürəyimi qopardım, gəlləm, yoldayam. Yoldayam dedim, təsəvvür elə ki, təsəvvür elə ki, belədim. Təsəvvür elə telefonu qoydum yerə, belə baxdım, belə sağa, belə sağa baxdım. Allaha and olsun, siz görəyiniz ki, hansı sürətlə, yaxşıdır ki, toy bizim yaxınımızdadır, çox yaxınladır. Unutmuşsan. Təsəvvür elə ki, tamam unutmuşam, belə demək, gəlləm, yoldayam, şükür, gəlləm, narahat olmayın, təsəvvür. Hansı sürətlə geyinmişəm? Hansı sürətlə bəzənmişəm? İndi söz var, hansı sürətlə saçımız adımı qıza zəng eləmişəm? Haradasan bu dedir, yoldayam. Dedim, nə yolda? Tez elə qayda. Qayıt 5 saniyə orada ol. Tez elə ki, bu da qaydım. Hansı sürətlə bəzən, düzən, getmişəm, çatmışam. Mən də zəng eləyirəm ki, qardaş, siz düşün də, yəni Toğanın ağzına belləri, elə bir yaxdan da sizi gözləyirəm. Yazıq, deyə bir yaxdan sizi gözləyirəm. Gəlib çatmışam, toy çoxdan başlamayıb, ha. Sadəcə olaraq, mən biraz tez getməliydim. Nəsə tez getməmişəm də, ümumiyyətlə, yadımdan çıxıb oturmuşam, şeylənib oturmuşam evdə. Çatdım, belədir, Enar xan, siz gedişən döydünüz, nə əcəb gedişmişsiniz mənim belə... Məndə ondan əvvəldə, haradasa bir saat, yarım saat qabaqda, bu qapını açdım, gördüm, iki-üç dənə xanımlar deyənim da. Salam, mələk, ələk, əssalam. Bəlkə də fikrim qarşıb bunlara, nəsə. Belədirlər, biz gəlmişik ki, qapını döydük ki, Vəsindar xanımda bir iş zad varsa, sizdə də, yəni obyektlərdə zadda bir işləməyə. Mən də belə baxıram bunlara ki, sizi bura kim göndərib? Mənim nə obyektim var, nə işim var. Ay, balam, yerim gödüm, iki gündən bir bu hadisə baş verir. İndi mən neynədim, belədim. Heç nə, qapıdan çıxırdım. Amma bir saat qabaq olub, iki saat qabaq olub. Deyə, yalan danışdım da, neynim. Amma əvvəldən olub bu. Dedim, qapıdan çıxırdım. Bir-iki nəfər adam vardı. İnanın, hələ həmməyə də əsəbləşdirdilər. Ona görə biraz gecikdim, amma üzürlü sayında. Yəni, o xanımlara görə gecikdim. Amma o xanımlara görə gecikdim. Amma bir yalandan danışdım da. Belə bir hallar olur, amma bu həyatımda, ömrümdə birinci dəfə idi. Məsuliyyətsizlik deyil daha. Sadəcə olaraq doğrudan da telefonu, dəftərə baxmamışdım. Baxmamışdım. Amma yox, buradan ora, oradan ora. Yəni, valla bu boyda yalan olmaz ki. Xəritəni toy götürməyib, başqa yerə. Hə, hə, hə. Sağlığına qismət elədir. Hədə qazanırım. Hədə qardaş deyən kim olsun ki, sən heç vaxtım olmasın bu toylarda. Amin, amin. Deyirəm, ay, Enar xan, mən işə götürsün, mağul dəftərimizə vaxtı deyərdim də. Görsən, bəz lazımam da yenə. Sənə bir dənə dəftərə baxan lazım. Dəftərə, yox, işıq söndürən, yox.
dəftərə baxan lazımdır. İnşallah toylar olsun, gedirik dəftərə baxırsan. İnşallah qurban deyirsən. Baxaram dəftərə. Axır ki. O obyekt söhbətində Ruhiyyə adı yox idi orada. O məni idi, obyektlərə məhz. Yox, hələ işimə. Sualımız qutardı, amma istəyirik bir gündən sonra. Bu beynəlxalq 8 martdır, yəni Dünya Qadınların Bayramıdır. Təbrik eləmək istəyirəm. Başda Dilara xanım olmaqla, Könül xanım sizi, Elnara xanım sizi, bütün xanımlarımızı, sən də olan içində sən olsun, bütün xanımlarımızı, analarımızı, bacılarımızı, hamısını, hamını təbrik edirəm. Sağ ol, Allah sizə can sağlığı versin. Çox sağ ol, sağ ol. Sağ ol. Sağ ol. Mürəxxəs olaq da. Burada mürəxxəs olaq. Deyirəm, bu yerdə nətər tam zamanıdır. Cabir müəllim tək oxusun. Verişimizin sonuna doğru baxın. Sonuna doğru nə olacaq? Həm Cabir müəllim Elnarə xanım ifası olacaq, həm də sonda mən o gül nəvəmin şəklini göstərəcəm. İnşallah. Mən özümə söz vermişdim ki, duet oxumayacağım. Aha. Hə, çünki bəyən ifaçılar var ki, görürsən, duet oxuyursan ondan. Amma başa, sonra duelə çıxırsan. Yox, başa düşmək olmur. Elə münasibət göstərir ki, düzgün partner tapdırsan, hə. Biz üzr istəyirəm, heç vaxt deməmişik ki, biz sənətimizdən nə danışmamışıq, nə. Heç vaxt, yəni, ümumiyyətcə, mən elə şey pis baxıram. Cabirin sözünə qüvvət, bir gün bir məclisdir. Getmişik, yəni, əslində, belə sadəcə olaraq ad gününə getmişik. Yəni, belə pul nazarla da getməmişik, elə belə özümüz. Amma sənətkarlar var, sənətçilər var filan, oxumaq istəyən və oxumağa başlayanlar var, yəni belə. Biraz da sözün düzü qripəm. Bunlar başladılar oxumağa, bir çağırdılar məni, dedim, yox, mən oxumuram, yəni də biraz qripəm. Və bir də mən çağırdılar, day dedim, uşaq gedib oxumalıyam. Tanrının isə baxdım, gördüm, biraz mızıllana bilərəm də indi, amma yəni oxumaqlıq halım yoxdur. Və birdən biri qayıdır ki, məsələn, də hansısa mahnını filan yerdən filan kəs hardan oxuyub da, biz də burdan oxumalıyıq. Tanalisti qaldır, özə tanalisti qaldır hala, hara, ümumiyyətlə də lə. Belə baxdım belə ki, ümumiyyətlə hər dəfə mən məclisə gedəndə, əgər yanımda başqa sənətkarlar var, heç sənət olmayan, olan, yəni ümumiyyətlə deyirəm ki, zilə əgər imkanım varsa, mən zil oxuyaram. Əgər yox, imkanım yoxdursa, mən ora oxumaram dünyada. Ki, desinlər ki, buna bax, bu oxudu, bu birisi oxumadı. Allaha and olsun, mən elə kişilik eləmərəm. Qaydasan ki, filan kəs filan muğamı hardan oxuyub, oradan oxumaq lazımdır. Baxdım belə, dedim, ya Rəbbi, bunalar yaxşı qənət verməm sənə. Mən özümü neçə illərin sənətin içindəyəm, mən özümü yola verdim. Amma baxdım ki, insanı o kürəyindən vurmaz. Mən Cabirin sözü ilə razıyam. Hər adamdan da oxumaq olmaz. Zı hərfi axırda. Düzgün partner seçmək lazımdır. Necə gözlənilməz oxuyur, o cür gözlənilməzlə danışır. Eşidək sizi Cabir müəllim. Sizə ilk eşkimi şahidi dağlayan, şahidi dağlayan, ətirli baxsanayan, çiçəkli bağlayan, çiçəkli thank you.
sen, sen, sen birim. Kuş asiyemin titremesi, biri sen, sen biri ben ya. Bir perdenin iki sesi, biri sen, sen ya. Kuş asiyemin titremesi, birisen sen birim ben ya. Bin perdenin iki sesi, birisen sen ya. Ha
Yalamal günleri getiren Meryem katına şikayetim var. Aman şat kuramam gezin
biçare daşkının zelil günündə şahıb ora sana şikayetim var. İkisi bir boydan gezen güzeller boydan Maşallah, maşallah. Bravo, bravo. Çok sağ olun Cabir müəllim, var olun. Deməli, bu yerdə təşəkkürlərim var. Təşəkkürlərimi ilk öncə bildirim. Bax, bu əsrarəngiz geyimə görə geyimlərimin dəyişməz ünvanı Vəkilova Ateliyə sonsuz təşəkkürlər. Hamısı geyimlər bir-birindən gözəldir. Görürsünüz, dəyərləndirirsiniz. Makyajıma görə isə peşəkar vizajist Günəş Nura sonsuz təşəkkürlərimi bildirirəm. Və bu yerdə artıq verişin əvvəlindən anons elədiyim. İstəyirəm, baxın görün, nəvəm necədir. Gəlsin, baxaq. Baxın görün, kim oxşuyur. Qismət olsun kənddən balda zəyidi övladdan da şirin nəvə tərgüdür nəvə nəsildir nəvə övladdan da şirindir şirindir nəvə dövlətdə dəvə övladdan nəvə deyib bu sözü sağ ol, çox sağ ol. Başqa bir hissi də, yəni onu dinlə ifadə eləmək olmur. Doğrudan, bütün evlərə, bütün evlərdən körpə səsi gəlsin. Həqiqətən sözə sığmayacaq bir hissi. Bu yerdə təbii ki, söylədik ki, sabah yox, birisi gün, 8 mart Beynəlxalq Qadınlar günüdür. Bugün bura bizə sizin kimi dəyərli xanımlar təşrif buyurub. Təbii ki, biz də bunu öz təbirimizcə qeyd eləmək istəyirik. Bir dəqiqə. Çox sağ olun. Bax, sizə əvvəlcə, öncə deyim ki, ağ çiçəyimdən belə gözəl güllər sizin hər biriniz üçün. Buyurun. Alo hədiyələrə, Rəvan bəyə təşəkkür edirik ki, sizə görə belə gözəl hədiyələr göndərib. İstəyirəm, özünüz açın. Baxın, görün sizin üçün nə hədiyələr göndəriblər. Allah, nə qızdı bu. Bəli. Biz istəyirik ki, bizdən sizə yadigar qalsın. Sizə hər birinizə sonsuz təşəkkürlərimi bildirirəm. Çox sağ olun, var olun. Çox xoş oldu sizlə. Və bu verişin sonuna damğa vuran bir duet gəlsin. Heç kəsin dünya bir yanadır, o bir yanadır.
Mən ucaqdan zirvəsi qoyun ki, məsli yada Yox qəlbi yandırar parıb közüb təmiyək Kükrer aslan ten, susar kuzu ten, sirrine doldurar anay, nasıl yaya yanay, nasıl anay, nasıl yaya. Thank you.
balasızlar, əz balasızlar, qalanlar anasızlar, evladın püskünündə əllər, bay, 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 evladın püskünündə yenə də anama. Aman aman, aman ayda, dayca.